Ümumiyyətlə, məncə bizim izləyicilər də Azərbaycanda demokratiya uğrunda mübarizə aparan şəxslər də qəbul etməlidir ki, bu tənqidlər çox normal bir şeydir. Mən təbii ki, sərhədləri qorumaq çərçivəsi ilə, yəni təhqirə varmamaqla Leyla xanım da, Elnur da, mən də kimisə tənqid edə bilər amma onda hazır olmalıyıq ki, tənqid edənin adamın özünü də tənqid edirlər. Çünki bizdə çox təəssüf ki, belə bir ənənə yaranıb ki, kimlərsə demokratik düşərgəni tənqid edir. Demokratik düşərgədən o insana cavab olanda çox pərişan olurlar ki, bax bunlar necə demokratlardır ki, bizə imkan vermirlər tənqid etməyə. Yəni bu janr, bizim bu bugün danışmaq istədiyimiz, açdığımız müzakirə qətiyyən əziz izləyicilər hökumətin Leyla Yunusa qarşı kampaniyası ilə eyniləşdirilməməlidir. Mən bir daha təkrar edirəm. Əbülfəz Elçibəyin təəssübün çəkən insanlar, onun yolunda olduğunu deyən insanlar bugün İlham Əliyevə yaltaqlanmamalıdır. İlham Əliyevdən pul, ev, maşın, toxunulmazlıq alıb Leyla Yunusu tənqid etmək bu səmimiyyətdən xəbər vermir.